Futbol üzrə 1-ci divizyonda 12-ci turun oyunları keçirilir. 1-ci dövrənin başa çatmasına bir tur qalmış, Kəpəz səfərdə tarixi rəqib olan Neftçinin 2-ci komandası ilə üzrə gələcək. Gəncə təmsilçisi üçün Bakılılara qarşı görüş çempionatda cari ildə sonuncu olacaq. Belə ki, aşağı liqada komanda sayının tək olması hər tur bir klubun istirahat etməsi ilə nəticələnir. Təqvimə əsasən Kəpəz sonuncu turda rəqibsiz qaldığından növbəti həftəni gözləmədən qış fasiləsinə yollanacaq. Odur ki, Sarı Göllər istirahat öncəsi uğurlu nəticə qazanmaqla turnir cədvəlində mövqeyini yaxşılaşdırmağı düşünür. Hazırda Gəncəlilər 11 oyundan sonra topladıqları 18 xalla 5-ci pildə qərarlaşıblar. 14 xal olan Neftçi isə daha aşağı yerdə qərar tutub. Yeri gəlmişkən rəqibi Gəncə futbol üçün doğma olan Mahmud Qurbanov çalışdırır. Gəncənin yetirməsi olan Qurbanov vaxtilə Nizami Yurdun təmsilçisinin futbolçu kimi şərəfini qoruyub və baş məclisi kimi oyunlara çıxarıb. Azad Rəfi, Elgün İsaoğlu, Gəncə.